Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Tanınmış alim, filologiya elmləri doktoru Profesör Aydın Ələkbərov vəfat edib. Sfera az xəbər verir ki, bu barədə iqtisadiyyat az da onun yaxınları məlumat verib. Bildirilib ki, o 93 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Aydın Qulam oğlu Ələkbərov 1930-cu ilin dekabrında anadan olub. O, 1955-ci ildə Azərbaycan Dövlət Universitetini indiki Bədəvi bitirib. Uzun illər Amiyanın Dilçilik İnstitutunda elmi işçi, elmi katib, böyük və baş elmi işçi, eləcə də şöb müdiri vəzifələrində işləyib. M.F. Axundov adına Azərbaycan Pedagoji Rus Dili və Ədəbiyyatı İnstitutunda indiki Bakı Slavyan Universiteti, prorektor, kafedra müdiri vəzifələrində çalışıb. Tədqiqatları ümumi dilçilik, Rus və Azərbaycan dillərinin fonologiyasına, semasiologiya və qrammatikasına həsr olunub.